Salam, hər vaxtınız xeyir olsun. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Real Hərəkatının İdarə Heyətinin üzvü hüquqşünas Erkin Qədirlidir. Erkin bəy, xoş gəlmisiniz studiyamıza. Erkin bəylə biz bugün Cümhuriyyətçilik və Məmməd Əmin Rəsulzadə haqqında danışacağıq. Son günlər Məmməd Əmin Rəsulzadə haqqında səslənən fikirlər diqqət mərkəzindədir, müzakirə mövzusudur. Belə ki, Gəncənin yeni deputatı Naqif Əmzəyev Azərbaycan Demokratik Cümhuriyyətinin qurucularından olan Məmməd Əmin Rəsulzadənin ünvanına kəskin tənqidlər səsləndirib. Bunu musavat.com saytı yazıb. Saytın yazdığına görə Naqif Əmzəyev bir görüşdə jurnalistin Rəsulzadənin Gəncədəki büstünün təmirinin başa çatmamasının səbəbi barədə suala cavabında qeyd edib ki, Rəsulzadənin büstü və ya heykəlinin qoyulmasına heç bir ehtiyac yoxdur. Mən bu cür tarixi şəxsiyyət tanımıram. Heç bilirsiniz, o Rəsulzadə Respublika yaratmaq üçün nələr edib, yaxşı şəxsiyyət olsaydı, qurduğu Respublikanı qoruyub saxlayardı. Saytın yazdığına görə deputat Rəsulzadəni İrəvanı və digər torpaqları satmaqda ittiham edib. Azərbaycana qarşı xarici qüvvələrlə sıx əlaqədə olub, onun barəsində dəqiq məlumat bilmək üçün tarixçilərə müraciət edin. Onlar kimin nə olduğunu yaxşı bilir. Statın sonu bunu Gəncədən olan yeni deputat Naqif Həmzəyev deyib, sonradan o bu fikirlərinin təhrif olunduğunu bildirib, bu barədə bir qədər sonra danışacaq. Amma Erkin bəyə mən ilk olaraq demək istəyirdim ki, ondan soruşmaq istəyirəm ki, cümhuriyyətçi olaraq bu fikirlərə, belə fikirlərə münasibətiniz necədir? Valla elə bir fikir söylənilibsə, çünki açıq indi siz də təqdimatda dediniz ki, adam təhrif olunduğunu söyləyib. Digər tərəfdən Müsavat qazeti mənbə də göstərməyib və deyəsən, söhbətin özü də yeni deyil və onun nadaran hadisələr zaman özə çıxması da bəzi şübhələr oyatdı ki, bəlkə o birisi mövzunu unutdurub, hamını bu mövzuya yönətmək məqsədi ilə bir edilmiş informativ təxribatdır. Ona görə doğrusu fakt olaraq belə bir söhbət olubmu, olmayıb, onunla bağlı bir şey deyə bilmərəm. Amma təəssüf edici tərəfi odur ki, belə bir faktın olduğunu hər kəs ağla gətirə bilir. Problem budur. Artıq bu heç kəsi təəccübləndirmir. Çünki əslində o sözlər o dərəcədə səviyyəsiz sözlərdir ki, şərh olunmağa layiq deyil. Və onu başqa birisi desəydi, bəlkə də heç bir mövzuya da çevrilməzdi. Amma onun Milli Məclisin üzvü tərəfindən söyləndiyi deyilirsə, bu əlbəttə ki, ictimai mövzu olmaq üçün tutarlı əsasdır. Ən azından elə bir sözləri deyə biləcək səviyyədə olan bir adamın Milli Məclisdə nə işi var? Sayağı bir əsaslı şübhələr yaradır. Təəssüf edici o tərəfi də odur ki, onun ancaq öncə dedim ki, artıq bu heç kəsi təəccübləndirmir. Çünki Cümhuriyyət adına və onun qurucuları adına iqtidarın ən yüksək səviyyələrindən tutmuş aşağılarına qədər bu illər ərzində o qədər həqiqətə uyğun olmayan, bəzən hətta həqarət dolu sözlər söylənilib ki, artıq o deputatın da deyə biləcəyini hər kəs ağlına gətirə bilir. Ayrıca Cümhuriyyətə 1908-ci ildə qurulmuş Cümhuriyyətə və onun qurucularına çox ögey bir münasibətin olduğunu da hər kəs görür. Mən indi israr eləmirəm ki, mütləq heykəl olmalıdır və yaxud mən demirəm ki, heykəl olacaqsa hər şey düzələcək. Amma biz ölkədə nələrin rəmzə çevrildiyini görəndə, kimlərin adına küçə, meydanlar qoyulanda, kimlərin heykəlləri hər şəhərdə, hər qəsəbədə olanda, İstər-istəməz sual olunur ki, niyə bu qədər heykəlin arasında tarixi şəxsiyyətdirsə də hətta Cümhuriyyət qurucularına bir abidə və yaxud onların hər birisinə bir heykəl yoxdur? Bu sualdır, yəni, təkrar edirəm. Mən o kəslərlə razıyam ki, desək ki, heykəllə düzəlmir. Təbii ki, heykəllə düzəlmir. Amma söhbət tarixi yaddaşın rəmzindən gedir. Bəziləri üçün var, misal üçün İstiqlal abidəsi. Siz də dəfələrlə bəli gedib orada ziyarət etmişsiniz və hər il Respublika. Amma hər halda şəhərin çox görkəmli yeri deyil. Fətəlxan Xoyskiyə qoyulub artıq Nizam metrosunun qarşısında, amma Rəsulzadəyə hələ ki bir dənə də olsun büst belə qoymuyor. Hər halda indi təkrar edəm, mən heykəl məsələsində israr eləmirəm. Abidə
olmalıdırsa da, bu çox möhtəşəm bir obda olmalıdır mənə gəlir ki. Amma tarix yaddaşı və tarix yaddaşının rəmzləşdirilməsi abidə ilə heykəllə düzələn deyil. Bu davranışda olmalıdır, bu danışıqda olmalıdır, bu siyasi elitanın gündəmində olmalıdır. Çünki biz o cümhuriyyətin qurucularına layiqli tarixi qiymət verməmişik. Tamam, Sovet dövrünə baxanda bugün daha rahat danışa bilirik o baxıda. Amma elə məhz Sovet dövrünü nəzərə alsaq, ki o dövrdə həmin adamlar unutdurulurdu və çox mənfi işıqda göstərilirdi ki, bunlar göyə xırda burjua imperializmə satılmış, İngilislərin marionetkası, yaxud da ki, əksinə milli kimliyi olmayan Osmanlının davamçısı falan kimi şeylər. Çox belə yanlış təqdimatda, indi Sovet dövrünü anlamaq olar, razılaşmasaq da, tamam, bu bizim seçimimiz deyildi. Moskva bizə bunu deyirdi ki, sizin tarixiniz belə olub. İndi ki, öz keçmişimiz heç olmasa öz əlimizdə olmalıdır. Biz niyə o təqdimatları yenidən vaxtı ilə bizə Moskvanın dediyinin özü də daha ifrat bir formasıdır. Moskva heç olmasa təqqirə keçmirdi. Amma biz artıq aşağılayıcı təqdimatlar görürük. Məhməd Əmin Rəzuzadəyə həmin Gəncədə, o deputatın təyin olduğu yerdən, çox gözə görünməyən bir yerdə, məhlənin içində büstü var. O büstün başına torba keçirilib. Bəli. Biz bir neçə il bundan əvvəl 28 May Cumhuriyyət günü öz təşkilatımızdan ora gedib çiçək qoyana çıxıb, Gəncədə başqa ilə bir Rəsulzadəyə və Cumhuriyyətə aid bir layiqli abidə yoxdur. Biz ora qeyb çiçək qoymuşduq, polis gəldi, qanunsuz toplantı kimi, hərçən ki, bayram günüdür. Bizi oradan uzaqlaşdırdı. Niyə? Yəni, Cumhuriyyət gününə olan ÖGEY münasibət, rəsmi dövlət səviyyəsində onun çox soyuq qarşılanması və qeyd olunması, başqa önəmli tarixi günlərə nisbətlə, məsələn, 15 iyun kimi, hətta 14 iyul kimi, bilirsiniz nə tarixlərdir bu, heç qeyd olunmur, heç adı çəkilmir. 18 oktyabr, ümumiyyətcə heç, həm də heç 3 günüdür eyni zamanda. Yəni, tarixin o hissəsini istər 18-ci il dönəmində, istər 91-ci il dönəmində hər iki dəfə ölkəmizin müstəqillik qazandığı bir tarixlərə çox ögey münasibətlər bu iki tarixlərə. Rəsulzadə bir azərbaycanlı üçün kim olub? Sizin üçün kim olub? Bizim üçün kim olub? Kimdir o? Azərbaycan Cümhuriyyətinin qurucularından biri və ən önəmlisi mənətdir, deyədim. Aydındır ki, o tək deyildi. Aydındır ki, orada onun məsləkdaşları, əqidədaşları var idi. Amma bilirsiniz, hər bir təşkilatın, hər bir çevrənin intellektual lideri olur. Təşkilatı liderləri olur, intellektual liderləri olur. Məsələn, Rəsulzadə istisnasız və heç bir mübaliqəsiz deyə bilərik ki, həmin çevrənin, o Cümhuriyyət qurucularının çevrəsinin intellektual lideri olur. İstər jurnalistik fəaliyyətindən başlasaq, onun yazılarında bir ardıcıllıq görünür. Maarifçilik, dünyəvilik, cümhuriyyətçilik, türkçülük. O bu haqda hər yerdə yazır. Hətta Təbrizdə qazet buraxanda da oradan qovulana qədər. Hətta orada da onun fəaliyyəti çox ardıcıl olur. Ona görə məsələn, heç bir başqa cümhuriyyət qurucusu Rəsulzadə qədər çox yazmayıb, Rəsulzadə qədər çox görüşməyib. Rəsulzadə həmin çevrənin nüvəsi idi. Hərçənd ki, o heç bir rəsmi vəzifə daşımırdı, bilirsiniz, o dövlətdə heç bir rəsmi vəzifəsi olmayıb onun. Amma o intellektual çevrənin nüvəsi idi, onun mübaliqəsiz lideri idi. Müsavat Partiyasının və Cumhuriyyətin ideologuydu. Bu az deyil. Nəzərə alsaq ki, Azərbaycanın, elə bir tək Azərbaycanın deyil, bu coğrafiyanın miqyasında o öz miqyasına uyğun şəksiz liderdir. Son vaxtlar Rəsulzadəyə qarşı qısqançlığın olduğu deyilir. Bunu elə siz də bir qədər əvvəl dediniz. 15 iyun və 14 iyul tarixləri ilə müqayisə etdiniz. Rəsulzadə və onun tərəfdarlarını
qurduqları dövləti qoruyub saxlamamaqda, eyni zamanda torpaqların bəzi hissəsinin itirilməsində günahlandırırlar. Belə bir təbliğatın aparılması sizcə məqsədli şəkildədirmi? Mən bilmirəm, o nə dərəcə məqsədlidir. Nə dərəcədə mütəşəkkildir deyə bilmirəm, amma məqsədlidir. Məqsəd də gözdən salmadı. Çünki təkrar edirəm, bizdən asılı olmayaq, asılı olmayan səbəblərdən, yəni bu cəmiyyətin seçimi olmadı, amma siyasi sistem vəziyyəti elə hala gətirdi ki, iki tarixi rəmzi, iki tarixi şəxsiyyəti cəmiyyət qarşılaşdırmalı oldu. Rəsulzadə və Heydər Əliyev. Hərçənd ki, heç yeri də deyildi. Bunlar Azərbaycanın tarixində həmişə yeri olacaq tarixi liderlərdir, tarixi şəxsiyyətlərdir. Onlara münasibət hər kəsdə fərqli ola bilər, amma tarixi danmaq səviyyəsinə qədər, onun rolunu aşağılamaq səviyyəsinə qədər heç birimiz enməməliyik. Və o müqayisənin özü də yersizdir. Məhəmməd Əmin Rəsulzadənin gördüyü işlər olmasaydı, heç sonradan Heydər Əliyevin rəhbərlik edəcək Azərbaycan da olmayacaq. Yəni, əgər Yeni Azərbaycan Partiyası öz dünya görüşünə və öz hakim mövqeyinə görə Heydər Əliyev rolunu ucaltmaq istəyirsə, tamam, bu siyasi təbliğatda mümkün bir alətdir, edə bilər, buna kimsə bir söz demir. Amma Məhəmməd Əmin Rəsulzadənin rolunu niyə onda aşağılanır? Və yaxud onun aşağılanmasına göz yumulur? Nədən qaynaqlanır? Bizim bu ölkə olar. Hətta bax, bugün bizim sizin oturub bu haqda danışmağımızın özü Rəsulzadənin gördüyü işlər olmasaydı, bu verilişiniz, bu mövzu olmayacaq. Azərbaycanın bugün heç bir səbəb nəticə əlaqəsi deyil bu söhbət, elmi yanaşmadan getmir. Amma biz hamımız anlamalıyıq ki, Azərbaycanın istər SSR tərkibində müttəfiq respublika kimi olması, istərsə də SSR dağılanda Azərbaycan respublikası kimi müstəqil dövlət olması, Məmin Əmin Rəsulzadənin və onun əqidə və məsləkdaşlarının yorulmadan çalışmasının nəticəsi oldu. Biz hamımız onlara borcluyuq. Onların səhvləri olub mu? Olub. Onların hər şey istədiyi kimi alınıb mı? Alınmıyıb. Onlar daha çox iş görə bilərdilər, bilərdilər. Amma bunlar hamısı şərti suallardır. Biz bugünkü gözlə o dövrə baxıb, belə istər tarixi araşdırmalar olar, araşdırmacılar olaraq, məsələn, akademik rahatlıq baxımından, istərsə də sırf siyasi gözlə baxanda deyə bilərik. Bunu da eləmək olardı, onu deyil. Bugünkü gözlə baxanda biz onu görürük. Amma o dövrün əl çatımlı olan məlumat və insan və başqa resurslar baxımından nə mümkün idisə məncə, onu da edə bildilər. Düşünün, ölkədə çavatsızlıq, yoxsulluq, dini xurafat və hər cür stereotiplər. Zaten millət bir siyasi millət kimi hələ heç formalaşmamışdı. Hə? Feodal pərakəndəlikdən biz mərkəzi dövlət formasına o zaman heç vaxt olmamışıq ona qədər. Hə? Xüsusilə cümhuriyyət formasında. Və onu da bilin ki, o adamların hamısı xan bəy nəslindən olan adamlar idi. Bəli. Yəni, aralarından birisini böyük xan, xaqan ya şah elan edib monarxiyada qura bilərdi. Kim onlara nəsə deyəcəkdi ki, xalq da qəbul edərdi. Xalq zaten onsuz da şahsiyar bir ovqatda idi. Bu adamların hamısı xan bəy nəslindən olmasına baxmayaraq cümhuriyyət qurdular. Bugün biz nə görürük? Bugün biz görürük ki, Sovetlərin güya hamını bərabərləşdirdiyi kəndli və proletar sinifindən çıxmışlar, özlərini xan bəy kimi aparır, özü çox ifrat və parodik bir formada. Feodallaşma gedib. Onun baxımından biz, mən çox önəmli hesab edirəm ki, Rəsulzadənin rolu ona görə aşağılanır ki, bugünkü təcrübələr həmin o Məmin Əmin Rəsulzadənin gördüyü işlərə və qurduğu cümhuriyyətə tamamilə ziddir. O uyğunsuzluğun olduğunu bildiklərinə görə Rəsulzadənin ya danırlar, ya adını çəkmirlər, ya da bax bu cür formada aşağılanmasına imkan yaradılır. Nədən qaynaqlanır bu qısqançlıq, Erkin Bey? Yəni, məntiqiniz nədir? Mütləqdirmi ki, bir tarixi şəxsiyyəti önə çəkmək üçün digər tarixi bir şəxsiyyətin üstündən xətt çəkilsin? Əslində, mən bundan da başladım ki, mütləq plan deyil. Sadəcə bu iqtidar öz dar siyasi maraqları baxımından
heç kəsin şübhə etmədiyi, çünki olub, danmaqla deyil ki, və rolu da olub, rolu az olmayıb eyni zamanda. Heydər Əliyevin öz dar partiya məqsədləri üçün, ucaltmaq üçün hekayəsini qururla nədən 69-cu ilin Bəli. 14 iyulundan, o ilk dəfə hakimiyyətə gələndən, Bəli. Burada Komünist Partiyasının birinci katibi olduğundan. Oradan başladıqlarına görə Sovet keçmişindən də imtina edə bilmirlər. Çünki hekayə alınmıraq ondan. Axı, nəyin rəhbəri oldu? Sovet Azərbaycanının, Komünist Partiyasının. Hı? Yəni, öz hekayələrini, öz legitimliyini oradan qururlar. 28 may 18-ci ildən yox, 14 iyul 69-cu ildən qururlar. Və bu, bir tək onunla bitmir. Məsələn, 18 oktyabr 91-ci il tarixinə də ögey münasibət də həmçinin. Çünki həmin tarixdə edilən rolu olmayıb. Hı? Burada tamam başqa proseslər olub, orada Azərbaycan Xalq Cəbhəsi o prosesi aparıb və onun mənəvi lideri Əbül Fəzil Çibəy olub. Amma Heydər Əliyevin ikinci qayıdışı ki, 15 iyun 93-cü ilinə qədər, təkrar sayım oradan başlanır. Yəni, iki tarix var ona görə. 14 iyun 69 və 15 iyun 93. Ona qədər 18-ci il, 18-20-ci illər o rol təbliğ olunmur, o tarix təbliğ olunmur. Bir də o kiçik ara var ki, 91-93 müstəqilliyin ilk ili, o da aşağılanır fikir verirsinizsə, eyni ölkəyə münasibət var orada. Çünki təkrar edəm, Yeni Azərbaycan Partiyası yanlış olaraq, kökündən səhv olaraq, hətta özlərinin lider kimi bəyan etdikləri Heydər Əliyevin tarixdə gördüyü rolu özünə xələl gətirərək bax, belə təbliğat qurdu. Yeni Azərbaycan Partiyasının qurucusu olan elə Heydər Əliyev, mərhum prezident, o heç vaxt keçmiş tarixi danmırdı. Hətta ilk dəfə Naxçıvanda Azərbaycanın bayrağını qaldıran da olub və heç vaxt da Rəsulzadə haqqında mənfi bir fikir söyləməyib. Bu mənfi fikirlər, bu əks təbliğat Rəsulzadəyə qarşı son illər yaranıb. Bunun qarşısını necə almaq olar? Yox, bu doğrudur. Əslində, hətta öz komünist keçmişinə də Heydər Əliyev bir dəfə müsahibələrin birinə demişdi ki, oldu, o da bir tarix idi. Amma mən o ideologiyadan imtina etmişəm. Yəni, olan olub, keçən keçib, o zaman səmimi inanmışam, amma Heydər, yanlış olub. Rəsulzadə haqqında çox yüksək fikirləri var onunla. Yəni, dəfələrlə kanallarda... Heydər Əliyevin özündən bəlkə də heç bu qədər şeylərə ehtiyac yox idi. Onu sağlığında bu qədər heykəl planında qoydumurdaq. İndiki hakimiyyətin, Heydər Əliyevsiz yapın öz legitimliyini və hekayə quruculuğunu davam etdirməsi üçün Heydər Əliyevin bu cür şəkildə yaddaşlar həkk olunmasına ehtiyacı var. Yanlış yol seçiblər, amma görünür başqa yollara da yoxdur. Çünki Heydər Əliyevsiz çox uğursuz görünürlər. Heydər Əliyevsiz az inandırıcı görünürlər. Ona görə hakimiyyətin tam da belə monarşik yolundan atadan oğluna keçdiyi bir şey yaratmasın deyə siyasi legitimliyini bu hekayə vasitəsilə qururlar ki, bax, Heydər Əliyevin gördüyü işlərin məntiqi nəticəsi olaraq onun layiqli davamçısı, yəni oğlu da demirlərdə, yəni layiqli davamçısı belə təbliğat bunun üzərində qurulur. Amma bütün yük Heydər Əliyevin üstündə. Heydər Əliyev çoxdan yoxdur. Yəni. Amma hər şey Heydər Əliyevin qurduğu yolla kimi, gedirmiş kimi. Təkcən ki, ciddi danışsaq, son proseslər heç də Heydər Əliyevin dediyi kimi getmiş. Heydər Əliyev açıq-aşkar Avropa ilə, NATO ilə, Amerika ilə əməkdaşlığın tərəfdarı onu həm deyib, həm eləyib. Bunlar Heydər Əliyevin yolu ilə gedirik deyərək tamam başqa istiqamətdə ölkəni aparırlar. Əgər Heydər Əliyev sağ olmuş olsaydı, siz siyasətçisiniz və yəqin ki, Heydər Əliyevin o siyasət yolunda bir izləmsiz sağ olmuş olsaydı, imkan verərdim ki, Rəsulzadənin qurduğu dövlətdə, Rəsulzadənin qaldırdığı bayraq da onun tərəfdarlarının da həmçinin onun altında oturub Rəsulzadə haqqında mənfi fikirlər səsləndirir. Bunu bilmirəm. Açıq, siz mənə çox təxminləriniz pis vəziyyətə qoyursunuz. Çünki mən bu hakimiyyətə müxalifətdə olduğum üçün faktik olaraq Heydər Əliyevi tərifləməli oluram. Amma
Mövzu da olmamalı idi. Söhbət Rəsulzadədən gedir axı. Biz niyə bu qədər Heydər Əliyevdən danışdıq ki? Bilmirəm, edəcəkdim. Məncə Heydər Əliyev çox şeyi başqa cür edərdi. Hə. Çox şey başqa cür edərdi. Amma o başqa bir mövzudur. Nagif Həmzəyevin dediyi fikirlər çox böyük səs-küyə səbəb oldu. Verilişin əvvəlində də qeyd elədiyim kimi media bu barədə yazdı, eyni zamanda sosial şəbəkələrdə bu müzakirəyə çıxarıldı. Onun deputat mandatının alınması ilə bağlı artıq sosial şəbəkələrdə bir petisiya da yaradılıb. Prezidentə müraciət olunur onun deputat mandatından çıxarılması ilə bağlı. Nagif Həmzəyev isə özü belə bildirib ki, özü münasibət bildirib bu məsələyə, o Lentaz açıqlamasını bildirib ki, yeni müsavatdakı məqalə həmin dialoqun ruhuna tamamilə ziddir. Belə çıxır ki, günah yenidir medianın üzərində qalır. Belə çıxır ki, jurnalistləri günahlandırmağa çalışacaqlar. Hansısa bir media orqanını və onu tirajlayanları günahkar çıxartmağa çalışacaqlar. Bu təbliğat, belə deyək də, bir qədər əvvəl biz bunu qeyd etdik, gedir yavaş-yavaş. Ancaq bunun birdən-birə dilə gətirilməsi, bəlkə bu ictimai fikri yoxlamaqdan ötürü. Nə baxın, indi konkret həmin adam o sözü demiş ola da bilər, olmaya da bilər. Məsələ onda deyil. Mən ilk danışığımda da dedim ki, problem ondadır ki, biz hər birimiz, hətta mən, bu sözlərin ölkənin rəsmi şəxsləri tərəfindən deyilə biləcəyini artıq ağlımıza gətirə bilirik. Və o faktı yoxlamadan ona inanmağa meyil edirik. Mən ən çox narahat odur. Özüm də bu haqda düşünmüşüm ki, axı, sübut da yoxdur ki, bu adam deyib ya deməyib. Nə olsun, açıq mən bizim qəzetlərə o qədər dinləm var. Amma məsələ ondadır ki, bu sözün deyə biləcəklərini artıq mən nə qəbul edirəm. Çünki elə vəziyyətə gətiriblər ki, ölkəni. Heç bir cümhuriyyətçilikdən əlamət, əsər əlamət yoxdur. Və onun qurucularına olan münasibətdə hər kəs görür. Çox ögey bir münasibət var. Ona görə bu fonda və təkrar edəm, ölkə rəhbərliyi səviyyəsində, o cümlədən İrəvanın satılması, tam başqa sözlər istifadə etmişdi prezident, amma hər halda açıq-aşkar bir neçə dəfə Cümhuriyyətin qurucularını bir dəfə tarixi səhv adlandırmışdı, ikinci dəfə deyəsən hətta cinayət sözü getmişdi yapın təqdimatlarında. Mən də dəqiq hatırlamam. Dəqiqləşdim. Amma hə, bir neçə dəfə bu haqda danışılıb və bununla informativ bir bəhanə veriblər. Çünki onsuz da bu hökumətin iqtidarın necə qurulduğunu hamı aşağı-yuxarı bilir. Yuxarıdan deyilən söz sonradan aşağılarda təkrarlanır. Ona qədər heç kəs bu sözü dilə gətirmirdi. O baxımdan mən hesab edirəm ki, mənəvi və siyasi məsuliyyət heç şübhəsi ki, bu iqtidarın və onun rəhbərliyindədir. Vəziyyətin bu hala gəlməsinə görə. Çünki təkrar edirəm, ən böyük problem odur ki, biz artıq şübhə etmirik ki, belə bir söz deyilə bilər. Və məni bu çox narahat edir. Bu, özü çox dərin böhrandan xəbər verir ki, artıq ölkə elə hala gəlib ki, Milli Məclisdə bu sözləri deyə biləcək adamların mövcudluğuna və mümkünlüyünə biz artıq inanırıq, onu hazır həqiqət kimi qəbul edirik. Belə bir sual verim. Tutalım ki, o petisiya imzalandı, 10 minlərlə insanlar o petisiyaya qoşuldular və prezidentə müraciət etdilər və yaxud da ki, məhkəməyə müraciət etdilər. Sizə nə dərəcədə inandırıcı gəlir həmin deputatın geri çağırılması? Çətin məsələdir. Mən ümidlənmirəm və inanmıram açığı, çünki özlərini təyin etdiyi deputatlar da, seçki filan da olmayıb. Həmin o adam da, biz onu təəssüf ki, bizim öz təşkilatımız Respublikaçı Alternativ. Bundan əvvəldən tanımalı olduq, özümüzdən asılı olmayan səbəblərdən. Çünki Respublikaçı Alternativin Gəncədə çox yaxşı şəbəkəsi var idi və o şəbəkəni çox incitdilər gəncləri, tələbələri. Və o incidənlər, onlar bir-bir çağırıb, danışıb, hədələyənlərdən biri də həmin o adam idi icra hakimiyyətində işləyəndə, ondan da əvvəl yapının orada gözlər təşkilatının rəhbəri olanda. Yəni, biz təəssüf ki, o adamı artıq mənfi tərəfdən tanıdıq ilk dəfədən. Deputat olaraq? Yox, hələ deputat deyildi o. Gəncədə icra hakimiyyətində işləyirdi, yapın gözlər təşkilatının rəhbəri idi falan. O statusda 2013-cü ildə biz İlqar Məmmədovun prezidentliyi üçün ölkə üzrə imza toplayırdıq və Bakıdan sonra ən çox imza toplanan yer Gəncə oldu. Orada çoxlu gənc həvəsə düşdü, tanıdığımız, tanımadığımız, rəsmi üzvümüz olan və yaxud təşvikəçilərimizdən olan İlqar Məmmədov xeyli imza topladılar. Bunu da hakimiyyət gördü və təbii ki,
önləyici tədbirlər görməyə başladı. Və o adamı biz ilk dəfə adını o zaman eşitdik oradakı çevrəmizdən ki, bax, belə bir adam var. Bir-bir tələbələri, gəncləri çağırır söhbətə, incidir, filan edir. Oldu ki, indi məhkəmə gedəcəksə o iş sübut olunacaqmı, olunmayacaqmı, o başqa məsələ. Amma artıq bizim təşkilat olaraq həmin adam haqqında fikrimiz mənfidir. Ondan xeyli əvvəldən. Və bu adam yeri gəlmişkən, elə o, bununla Cümhuriyyət dəyərlərinə münasibətində bildirmiş oldu bizim üçün. Yəni, biz artıq mesajımızı aldıq. Gördüyümüzü gördük necədir. Deputat olaraq da o ilk olaraq bu səsküylə diqqətdə oldu. Xalqın yaddaşında yəqin ki, bu söz-söhbətlə də qalacaq. Bundan sonra, yəni təkzib etsə belə də, insanlar onu Rəsulzadəni təhqir eləmiş bir insan kimi yadında saxlayacaq. Olsa da belə, olmasa da belə. Hər halda yenə də, əgər fikirlər varsa biz vaxt ayıra bilərik Naqib bəyə də buyurub suallarımızı cavablandıra bilər və bütün məsələlərə aydınlıq gətirə bilər. Başqa bir mövzuya keçid almaq istəyirəm. Son günlər diqqət mərkəzində olan bir məsələdir, ancaq son günlərin elə diqqət mərkəzində olan böyük bir məsələlər bu məsələni bir qədər kənarda saxlayıb. Əslində bu məsələ Nardaran hadisələrinə birbaşa bağlıdır. Nardaran hadisələri baş verdikdən sonra bəzi qanunlara dəyişiklik edilməsi barəsində təkliflər irəli sürülüb. Məsələn, Azərbaycan Respublikasının vətəndaşlığı haqqında qanuna dəyişiklik ediləcək Azadlıq Org xəbər verir ki, bununla bağlı layihə dekabrın 2-sində Milli Məclisin komitələrinin birgə iclasında müzakirə olunub. Azərbaycan Respublikası vətəndaşlığının itirilməsinə bağlı 18-ci maddəyə yeni əlavələr edilməlidir. Layihəyə görə terrorda iştirak, konstitusiya quruluşunun zorla dəyişdirilməsi hərəkətlərinin həyata keçirilməsi də vətəndaşların itirilməsi ilə, vətəndaşlığın itirilməsi ilə nəticələnəcək. Bundan başqa vətəndaş dini təhsil adı altında xarici dövlətdə hərbi təlim keçərsə, düşmənçilik zəminində dini məzhəbləri yayar, dini ayinlər adı altında xarici dövlətdə dini münaqişələrdə iştirak edərsə, həmin fəaliyyətə digər şəxsi cəlb edərsə, yaxud bu məqsədlə silahlı qrup yaradarsa da vətəndaşlıqdan məhrum ediləcək. Qanun layihəsi dekabrın 4-də Milli Məclisin plenar iclasında müzakirə çıxarılacaq. Nə düşünürsünüz? Doğru addımdırmı? Hüquqşünas olaraq cavablandırın. O addımı müzakirə etməzdən öncə burada konstitusiyaya uyğunluğu yoxlamaq lazımdır. Çünki bizim konstitusiyada vətəndaşlığın heç bir halda vətəndaşlıqla məhrum edilməyəcəyinə bağlı bir müddə var. Vətəndaş özü imtina edə bilər, dövlətlə anlaşıb çıxa bilər. İkinci vətəndaşlığı qəbul edərsə, bu ki, vətəndaşlığı itirə bilər. Əgər vətəndaşlığı alan zaman saxta sənədlər veribsə, onun vətəndaşlığını ilk gündən etibarsız olduğuna görə itirilməsinə səbəb olur. Yəni, itirilmə ilə məhrum etmə tamam başqa bir şeylərdir. Yəni, dövlət öz tərəfindən, öz təşəbbüsü ilə bir tərəfli öz vətəndaşını vətəndaşlıq məhrum edir və bu, cəza növü kimi göstərilir. Mənim bir hüquqşünas kimi bu narahat edir. Sovet vaxtında belə bir şey vardı. Siyasi cinayətlərə görə vətəndaşlıqdan məhrum edirdilər. Burada da artıq vətəndaşlıqdan məhrum etməni bir cinayət cəzası kimi, əlavə cəza kimi təyin edirlər. Mən bunu bugün soruşursunuz məndən, çünki təfərrüatları bilmirəm, oxumamışam. Amma sizin təqdimatınızda bu mənə konstitusiya ilə zidd bir təşəbbüs kimi qəbul edirəm mən onu. İlkin rəyim budur. Hər halda vətəndaşlıqdan məhrum etmə törədilmiş cinayətə görə cəza ola bilməz. Bu konstitusiyanın şərtlərinə görə. Təkrar edəm, vətəndaşlıq itirilə bilər, vətəndaş özü çıxa bilər, dövlətlə anlaşa bilər, saxta sanaq ikinci vətəndaşlığı qəbul edərsə bu vətəndaşlığı itirə bilər. Vətəndaşlığın itirilməsi və vətəndaşlığın imtina qanunu yolları var. Avtomatik itirilmə əsasları da var o cümlədən. Normal. Amma vətəndaşlıqdan bir tərəfli məhrum etmə, özdə törədilmiş cinayətə görə cəza olaraq, bu çox yeni bir şeydir və mən bugün oxumadan deyirəm hələ ki, onu konstitusiyaya zidd hesab edirəm. Təşəkkürümü bildirim, Erkin Bey, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Aktual verilişi burada öz üçün yekunlaşdırır. Bugün iki qonağımız Real Hərəkatının İdarə Heyətinin üzvü və hüquqşünas Erkin Qədirli idi. Erkin Qədirli ilə biz Cümhuriyyət, Rəsulzadə və gündəmdə olan digər məsələlər barəsində danışdıq. Görüşənə dək, salamat qalın. Sağ olun.